Aleykum səlam və rəhmətullah. Qardaş deyir ki, yeni namaza başlamış qardaşlara hansı nəsihətləri etmək və onlara hansı kitabları oxumağı söyləmək lazımdır. Qardaşlar, bu eyni nəsihət hamıya aiddir və hamıya deyilən sözdür. İlk öncə ona vacib olan əməlləri öyrənməsi lazımdır bir müsəlmanın. Və başlıca da tövhidi, tövhidin qismlərini, La ilahə illallahın şərtlərini və onların müsəlmandan tələb etdiklərini insan ilk növbədə öyrənməlidir. Və elm əhlinə yaxın olmalıdır və soruşmalıdır. Çünki bu insanın əqidəsidir, inancıdır və varlıq səbəbidir. Necə ki, Allah Əzzə və Cəllə öz şərəfli kitabında buyurur ki, وَمَا خَلَقْتُ الْجِنَّ وَلِئِنْسَ إِلَّا لِيَعْبُدُونَ Mən cinləri və insanları yalnız mənə ibadət etsinlər deyə yaratdım. Və alimlər bu ayədə keçən illə liya'budun, yalnız ibadət etsinlər kəlməsinə izah edərək deyirlər ki, ey, yəni liyuvahidun, yəni ibadətlərində məni təkləşdirsinlər deyə onları var etdim, yaratdım. Varlıq səbəbi tövhiddir. Adama ilk öncə rububiyyəni, uluhiyyəni, Sonra isə ad və sifətləri başa salmaq lazımdır, öyrətmək lazımdır. Sonra İslamın 5 şərtini onların içərisində Lə iləhə illallah Muhammedun Rasulullah onların anlamını, tələblərini, şərtlərini insana başa salmaq lazımdır və o insan özü çalışmalıdır ki, bunları öyrənsin. Sonra isə namazı və namazın tələblərini, əhkamlarını, rükunlarını, vaciblərini və şərtlərini öyrənməlidir. Ondan sonra orucu, sonra zəkatı, sonra isə hacın qayda və əhkamlarını öyrənməlidir. Bizim son ödəməyimiz, yəni bunların birinin sonraya, birinin əvvələ salınması deyil, sadəcə vaciblik cəhətdən üzərinə düşənlərin sıralamasını qeyd eləməkdir. Ki, insan gərək bu şeylərdə diqqətli olsun. Bu şeylərdə diqqətli olsun, bunlara baxsın. Kitabları da məsləhətdir ki, elm tələbələrinin yanına geçsin, vacib olanları ondan soruşsun. Tövhid kitablarına baxsın, üç əsasa, sonra şübhələrin kəşfinə, sonra tövhid kitabına, Muhammed ibn Abdülvahabın yazdığı kitablara diqqətləsin. Lakin bunu ondan anlayışı olan və başı çıxan və doğru düzgün izah edərək ona başa sala bilən elm tələbələrinin yanında öyrənməlidir və oxumalıdır. Allah daha gözəl.